yerli icra hakimiyyətinin başçıları, onların səlahiyyətləri də cənab prezident tərəfindən müəyyən olunur. Amma yerli icra hakimiyyəti başçılarının bugün mərkəzi icra hakimiyyəti orqanlarının və qurumların işinə müdaxilə etmək, onlara göstəriş vermək səlahiyyətləri yoxdur. Bugün bizim işğaldan azad olunan ərazilərimizdə çox böyük işlər gedir, bunu hamımız görürük. Azərafta yol yollar çəkir. Artıq cənab prezident Füzuli aeroportunun tikintisi ilə bağlı təməl qoyma mərasimi keçirdi. Ondan sonra Azər enerji çox böyük işlər görür. Azər su, Azər işıq və digər elə minalardan təmizlənməsi ilə, minaların təmizlənməsi ilə bağlı dövlət qurumu və s. Yerli icra hakimiyyəti başçıları onların işinə müdaxilə edə bilərmi? Yox. Onları bir-birindən əlaqələndirə bilərmi? Yox. Onların hansısa iş prosesini hansı məqsədlər üçün müvəqqəti də olsa dayandıra bilərmi? Yox. Və belə olan halda cənab prezident təbii ki, o bölgələrdə özünün xüsusi nümayəndəsinin olmasının təsis edir ki, o nümayəndə prezidentə birbaşa tabi olduğuna görə bayaq adını çəkdiyim və çəkmədiyim çoxsaylı qurumlar və nazirliklər, Mədəniyyət Nazirliyi, Təhsil Nazirliyidir, Şəhər Salma və Arxitektura Komitəsidir, nə bilim, bərpa işi ilə bağlıdır və s. çoxsaylı sahələrin işinin bir-biri ilə əlaqələrinin qurulması və bu proseslərin sürətləndirilməsi üçün məhz yerlərdə xüsusi nümayəndənin olmasına doğrudan da ehtiyac var. Və bu xüsusi nümayəndələr özünün xüsusi aparatı olacaq, işçi heyəti olacaq və onlar bu ərazilərdə, işğal olunmuş ərazilərdə dirçəliş və yenidən qurma və bərpa işlərində bu qurumların işini bir-biri ilə əlaqələndirəcək. Bəli, koordinasiya yaradacaq, mərkəzdə oturacaq və bir-biri ilə bunların koordinasiyasını və əlaqələrini elə quracaq ki, bizim o niyyətimiz, yəni siyasi bizim iradəmiz ki, bu ərazilər işğaldan azad olduqdan sonra burada yenidən qurma və dirçəliş işləri sürətlə getsin, bu proses ləngiməsin.